Zaqatalada yaşayış evində partlayış olub, hadisə rayonun Əliyabad qəsəbəsində baş verib. Qəsəbə sakini 1955-ci il təvəllüdlü Gülcöhrə Balakişiyevəyə məxsus fərdi yaşayış evində qaz sızması səbəbindən partlayış olub. Anidən baş verən partlayış nəticəsində qaz sobasının yerləşdiyi otaqda olan Gülcöhrə Balakişiyeva, 1967-ci il təvəllüdlü Ramiz Umaxanov və 1957-ci il təvəllüdlü Abdurrahman Balakişiyev müxtəlif dərəcəli yanıq xəsarətləri alaraq Zaqatala rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Hər üç yaralıya 2-3 dərəcəli termiki yanıq xəsarətləri diaqnozu qoyulub. Faktla bağlı araşdırma aparılır. Eşitdim ki, burada qaz partlayıb, nə bilim, daha çatdım, özüm bir tərə çatdırdım. İndi bu da o yoldaşının əmisi qızıdır. Soruşdum, dedi, vallahi evdə çörəyimi oturmuşdular, birdən qaz partladı. Yoldaşı biraz üz gözü zədi yanıb. Ama yez nəsi reanimasiyadadır, deyir. Bu dəqiqə mən telefonla danışdım onlarla. İndi təki yaxşı olsun. Bir yüzdən sas oldu, taqdı, keçdim, gəldim, baxıram. Şey olublar, yanıblar.